Dövlət başçısı faktiki bütün çıxışlarında olduğu kimi bu dəfə də öz vətəndaşına regiondakı real durum barədə ətraflı məlumat verdi. Bugün bölgəmizdə yaşanan hadisələrin mahiyyətinə növbəti dəfə aydınlıq gətirdi. Mahiyyət nədir? Mahiyyət ondan ibarətdir ki, Qarabağ problemi həll olunsa da Ermənistan dövləti, bu dövləti idarə edən ekstremistlər yaxud erməni revanşistləri sülh istəmir. Bölgədə yenidən müharibə ab havası yaratmağa çalışır. Qissas hissi ilə yaşayırlar. Yəni görünür ya, dəmir yumruğun zərbəsini unudublar və yenidən xatırlatmağımızı istəyirlər ya da kimdənsə güc alırlar. Yəni bugün Ermənistanı danışdıran onun öz ağzı, öz ağlı, öz gücü deyil. 44 gün ərzində faktiki ordusu da, hərbi arsenalı da, darmadağın olan bir ölkənin cəmi 3 ilə yenidən özünə gəlməsi və ultimatumlar verməsi mümkünsüzdür. Deməli nədir? Haylar kimdənsə, yaxud kimlərdənsə arxayın olub diş atırlar. İlana zəhər verənin kim olduğu da əslində məlumdur. Odur ki, Prezident Ali Başkomandan İlham Əliyev Talış kəndindən Ermənistana da, onların məlum havadarlarına da növbəti sərt mesajını ünvanladı. Əfsuslar olsun ki, bugün ikinci Qarabağ müharibəsinin ibrət dərsi Ermənistana hələ ki dərs olub. Çünki biz görürük ki, Ermənistanda revanşist qüvvələr baş qaldırır. Ermənistanda yenə də Azərbaycana qarşı, Azərbaycan torpaqlarına qarşı ərazi iddialar qaldırılır. Biz Ermənistan rəhbərliyini bu çirkin əməllərdən çəkindirmək üçün xəbərdar edirik. Ermənistan arxasında dayanan bəzi ölkələrə də, bax buradan azad edilmiş Talış kəndindən xəbərdar edirik. Əl çəkin bu çirkin əməllərdə. Azərbaycan dövlətinin, xalqının iradəsinə heç bir kənar qüvvə təsir edə bilməz. Bax, bu mesajı prezidentin Ermənistanın siyasi və hərbi mərkəzlərinə, o cümlədən də məlum dairələrə son xəbərdarlığı kimi də hesab etmək olar. Odur ki, haylar, bir daha deyirik, bu xəbərdarlıqları qulaq ardına vurmaq, eşitməzdən gəlmək sizin üçün artıq ölümə bərabərdir. Elə 44 günlük vətən müharibəsinə aparıb çıxaran əsas səbəb də Ermənistanın Azərbaycan tərəfinin bu cür xəbərdarlıqlarına, çoxsaylı müraciətlərinə məhəl qoymaması idi. Nəticə nə oldu?